Salam olsun hər kəsə, salamlayıram hər birinizi. Bu dərsimizdə sizinlə set haqqında danışacağıq və setin istifadəsini sizə göstərmiş olacağam. Öncəki dərsimizdə map haqqında danışdıq və dedik ki, map array-ə obyektə alternativ olaraq gəlibdir deyə bilərik. Yəni müəyyən yerlərdə array-lər istifadə olunacaq, müəyyən yerlərdə obyektlər, müəyyən yerlərdə mapdən istifadə edə bilərik. Və set də bunların komandasına aiddir deyə bilərik. Yəni set də bu komandadandır. Müəyyən yerlərdə də biz set istifadə edəcəyik. Təbii ki, özünə uyğun fərqlilikləri var, onları göstərəcəm sizə. Amma maplərdə dedik prinsip necə idi? Key və value formasında saxlanılırdı data, özet olaraq üzərindən geçsək. Obyektlərə bənzərdir, amma obyektlərdə biz key hissəsində referans taypları saxlaya bilmirdik. Amma deməli maplərdə bunu saxlaya bilirdik. Yəni key hissəsində referans tayplarda saxlaya bilirdik. Setlərlə də array-lər bir-birinə bərabər deyiləndə oxşardır əslində. Yəni biz array-lər içərisində məsələn const deyirəm bura. Array yazıram bura. Arraylərin artıq yazılışını biz dəfələrlə görmüşük. Bu formada bir şeylər saxlaya bilirik. Məsələn, burada nə qədər istəsək saxlaya bilərik bu formada. Təkrarlanan data, yəni array içərisində saxlaya bilirik. Amma set içərisində biz təkrarlanan data saxlaya bilməyəcəyik. Key value məntiqi ilə işləməyəcək setlər. Baxın, gəlib burada ECMAScript 6 özəlliklərindən baxsaq, setlərə baxsaq, burada setlər haqqında göstərilir və burada fikir verin, add metodu ilə əlavə olunur. Metodlarını göstərəcəm, heç narahat olmayın. A, B, C bu formada hərfləri əlavə olunur. Hərflər əlavə olunur. Təkrarlanan data əlavə oluna bilməyəcək. Yəni 1 varsa burada mən 1 əlavə etdiyim zaman o 1-dən yalnız set içərisində 1-dən olacaq. Digəri artıq əlavə olunmayacaq. Aydındır? Amma array-lərdə isə bu belə deyil. Yəni təkrarlanan data ola bilirdi. İndi gəlin başlayaq set istifadəsinə baxmağa. Eyni formada məsələn const yazıram bura, set 1 deyəcəm. Bunun referans ünvanını burada saxlayacağam. New açar sözündən istifadə edərək bir dənə burada set yaradacağam və set 1 üzərindən add metodunu çağırarsam mən setə müəyyən bir məlumat əlavə edə bilərəm, data əlavə edə bilərəm. Məsələn 1 əlavə edəcəm burada. Ctrl+C edirəm, Ctrl+V edirəm. Daha sonra string ifadə əlavə edə bilərik. Məsələn hello yazıram bura. Göstərmək istəyirəm ki, fərqli deməli tiplərdə olan datalar əlavə etmək olur və ya array əlavə edə bilərəm bu formada. Məsələn bunun içərisində 5 yazıram. Burada 1 yazıb array-in öz içərisində məsələn 1 yazıram. Baxın gəlib bura baxıram. CLC deyib set 1-i konsola yazsa, Ctrl+S eləyirəm. Baxın bura. Deməli, array içərisində təkrarlanan data ola bilər. Array-in öz içindədir bu. Amma setin öz içərisində ola bilməz. Aydındır? Onu göstərəcəm indi sizə. Heç narahat olmayın. Burada yəni təkrarlanan data ola bilər. Və ya gəlib burada obyekt əlavə edə bilərsiniz, true əlavə edə bilərsiniz. Müxtəlif datalar əlavə etmək mümkündür. Və ya gəlib təkrardan bura fərqli bir number da əlavə etmək olar. Ctrl+S eləyirəm. Baxın burada number da yəni əlavə eləyə bildik bura. Burada size göstərilib. Size-ı artıq biz bilirik, mapdən də bilirik. Size nə idi? Deməli, bunun uzunluğu olacaq. Yəni array-lərdə lengthdir, burada da size olacaq. Hətta birinci onu yazaq, Ctrl+S eləyirəm. Baxın 4 oldu. İndi mən gəlib bura, baxın. Burada 10 var, elə deyil. Bunun da size-ı 4-dür. Mən gəlib bura set 1 üzərindən təzədən add metodunu çağıraraq 10 əlavə etmək istəsəm, baxın, Ctrl+S eləyirəm. Dəyişən bir şey olmadı burada. Size-ı 4 olaraq qaldı. Və 10 da bir dənədir burada. Fikir verdiniz. Növbəti 10 əlavə olunmadı artıq bura. Aydındır? Yəni bunu bilmək lazımdır ki, təkrarlanan data ola bilməyəcək bu setin içərisində. Amma burada bir şeyə diqqət edin. Baxın, referanslarda yenə buna diqqət eləməlisiniz. Burada bunu yazmışıq, elə deyil. Ctrl+C eləyirəm, Ctrl+V eləyirəm. Bunu bura əlavə edən də bunun size olacaq 5. Niyə görə? Çünki bununla bu eyni şey deyil. Amma müəyyən bir dəyişəndə tutub, hətta ərinməyə gəlin onu da yazaq. Const deyib, məsələn, array deyib, bunda bu datanı tutsam, maplərdə də göstərdim bunu sizə. Burada bu datanı tutsam əgər, baxın. Sonra gəlib burada array yazsam, hal-hazırki vəziyyətdə də fərqi olmayacaq. Yəni 5 olacaq size, ikisi də əlavə olunacaq. Çünki bununla, array ilə bu eyni şey deyil. Baxın, size 5 qalır. Amma gəlib burada da array istifadə etsəm, nə olacaq? Bunların referans taypları, referans ünvanları eyni olduğu üçün artıq size 4-ə düşəcək. Bunu birinə əlavə etmiş olacaq. Aydındır? Onun da birini əlavə etdi. Baxın, biri əlavə etdi bunu, hello-nu əlavə etdi 2-ni, array-in birini, bunun da birini əlavə etdi, size 4 oldu. Aydındır? Yəni bilmək lazımdır ki, bu dəyərə görə yoxlama aparılmır referans tayplarda. Referans ünvanına görə yoxlama aparılır, bərabər olub olmaması yoxlanılır. Aydındır? Bunu mütləq şəkildə bilmək lazımdır. Təkrar deyirəm, çünki çox qarışdırılır bu. Hətta burada qalsın, Ctrl+KC eləyək bunu, Ctrl+KC eləyək bunu. Bu formada qalsın burada. İndi bildik də bunun içərisinə string falan əlavə oluna bilir. Gəlin buradan normal datalar əlavə eləyək, yəni numberları əlavə eləyək. Məsələn, set 1 üzərindən add yazıram. Məsələn 10 əlavə edirəm. Sonra gəlib buradan Ctrl+C eləyək, Ctrl+V eləyək. 10, 20 əlavə eləyək bura.
Bir dənə də bura 30 əlavə eləyim. Məsələn, bu formada Ctrl S eləyirəm. Bunlar qalsın burada. Array-i də buradan bağlayıram. Artıq bunu bildik. İndi gəlib bu seti məsələn hər hansı bir array içərisinə də yaza bilərik. İstəyirsiniz onu yazaq ya da gəlin metodları bitirək ondan sonra. Burada gəlib CLC yazıb set1 üzərindən məsələn nələri çağıra bilərik? Clear çağıra bilərik, hamısını silə bilərik. Baxın. Clear çağırıram, Ctrl S edirəm. Burada undefined yazıldı çünki bunun konsol içərisində yazmışam. Bu özü heç bir şey qaytarmır, undefined olur. Baxın bunu belə yazsaq əgər ikisində düzgün formada olacaq. 4 və bu formada sıfırlandı, clear elədi. Yəni bütün hamısını sildik. Set1 üzərindən başqa delete ilə məsələn müəyyən bir belə deyək də value sahib elementi silə bilərik və bunu konsollog içərisində yaza bilərik. Əgər silindisə həmin element boilen qaytaracaq. Yəni varsa siləcək onu, yoxdursa false qaytaracaq. Yəni silə bilmədisə false qaytaracaq. Məsələn Ctrl X eləyirəm buradan. CLC içərisində gəlib bunu çağırıram. Örneğin nəyi silək? 20-ni silək məsələn buradan. Ctrl S eləyirəm. Baxın true cavabı qaytardı. 1, 10, 30 cavabları qaldı burada. Bunu da biraz böyüdək. 1, 10, 30 cavabları qaldı burada. 20-ni sildi və true qaytardı. Yəni silə bildi bunu. Amma məsələn bu formada 2000 desək, Ctrl S eləsək false qaytaracaq. Çünki 2000 olmadığı üçün burada silə bilmədi onu. Delete bizə false qaytardı və 20 də yerinə qayıtdı. Belə. Daha sonra gəlin bunun üzərində baxaq. CLC deyək. Set1 üzərindən nələrə baxa bilərik. For each-dir falan da bunları göstərəcəm sizə. Demək olar ki, metodlar bunlardır. İndi gəlin for each-in istifadəsini göstərim. Bir şey göstərim, ondan sonra for each-in istifadəsini göstərim. Biz bu setləri maplərdə də bunu istifadə edə bilərsiniz. Separate operatoruna istifadə edə bilərsiniz. Məsələn, const array deyəcəm. Bunun içərisinə bu set 1-i səpə bilərəm. Və gəlib CLC deyib array-i yazaram konsola. Ctrl S edirəm. Baxın array buradadır. Gəlin bunu aşağı yazaq, sıralaması da düz olsun. Ki qarışmasın da Ctrl S edirəm. Baxın array-ə çevirdi. Bu set idi. Mən burada bunun içərisinə səpərək burada array-ə çevirə bildim bunu. Aydındır? Yəni bundan da çevirmək olar. Setləri separate ilə də array-ə çevirə bilərik. Yəni array içərisinə array çevirmək deyəndə, yəni array içərisinə yaza bilərik. Baxın bu artıq array oldu deyə bilmədim. Array oldu, length 4 oldu, amma bu setdir. Bunun da size 4-dür. Aydındır? Bu da belə. İndi gəlin for each istifadəsinə baxaq bunun üzərində. Ctrl-KC eləyək bunu. Buna Ctrl-KC eləyək. Yəni aşağıda baxın set 1 üzərində birbaşa for each çağıra bilirik. Artıq burada destruct etməyə falan ehtiyac qalmayacaq. Zaten biz maplərdə də bunu özümüz destruct etmirdik, özü destruct eləyirdi. Baxın burada məsələn value olaraq tuta bilərəm bunu. Gəlib CLC deyib ən sadə yolla value-nu konsola yazaram. Ctrl-S edirəm. 1-dən 30-a qədəri yazdı bizim üçün konsola. Yəni for each-i bunun üzərində istifadə edə bilirəm və yaxud da ki for of-u istifadə edə bilərəm. Məsələn burada item olaraq tutaram, value olaraq tutaram, hər hansı bir şey number olaraq tutaram, fərqi yoxdur. Set 1 üzərində. Artıq burada da destruct-a ehtiyac olmur. Çünki içərisində bir dənə şey var. Zaten bu 1 gəlib bunun içərisinə oturacaq. 10 gəlib bunun içərisinə oturacaq. Destruct ediləcək bir şey yoxdur burada. Aydındır? Ona görə destruct etmirik. Birbaşa özünü yazırıq. Ctrl-S edirəm. Eyni nəticə bizim üçün bura yazılır. Və yaxud da ki, bunları setlər üzərində mapdən istifadə edə bilərik. Mapdən istifadə etmək üçün qeyd etdiyim kimi bunu çevirməliyik array-ə. Bu formada da yaza bilərsiniz. Məsələn, array-ə çevirə bilərsiniz. Array from-dan da çevirmək olar. Məsələn, array.from deyirəm. Yəni təkrardır. Baxın, bunlar maplərlə təkrardır. Map metodunu yazıram üzərində. Və burada da bir dənə arrow function açıram. Plus yox, bərabərlik olmalıdır burada. Və təbii return eləyə gəlin. Məsələn, return eləyə nəyi? Burada number olaraq tutaq. Number olaraq tutacağıq bunun hər bir elementini. Number'ı məsələn 2-yə vurub geriyə qaytara bilərik bu formada. Və təbii ki, buradan da qaydanı const new array deyək. Hamısını seçdik. Aləmi qatdıq bir-birinə. Const new array deyək. Buna mənimsədək. Bu new buradan silinməlidir. Və CLC deyib new array konsola yaza bilmədik. New array konsola yazaq. Baxın. 2, 20, 40, 60. Burada 1, 10, 20, 30'dur. Burada da 2'ye vurulmuş forması bizim üçün yazılmış orada. Amma burada nə etdik biz? Array'ə çevirdik. Setləri array'ə çevirdik. Ondan sonra üzərində maplə fırlanıb həmən dataları təsir edib yeni bir array yaratdıq. Həmən array'i konsola yazdıq. Bu da array'dir. Fikir verin. Length'də də burada görsənir. Yəni setlərin də istifadəsi bu formadadır. Qeyd etdiyim kimi, yəni maplər dərsində də mən bunun haqqında danışdım. Bir dənə maplər dərsində bunu sizə deməmişdim, bu separate operatorun istifadəsini. Yəni bunu araşdıra bilərsiniz. Sadəcə məlumatınız olsun, lazım olanda müxtəlif mənbələrdən internetdə məlumat bazası çoxdur. Hal-hazırda ChatGPT-nin istifadəsi də çox, belə deyək də,
yayğındır. Yəni ChatGPT-dən də çalışın istifadə edin, amma öyrənmə məqsədi ilə istifadə edin də, yəni kopyalamaq məqsədi ilə yox. Yəni belə bu setlərin də istifadəsi bu formada, maplərin də istifadəsini öncəki dərsdə görmüş olduq biz. Bunları təkrar deyirəm sizə. Yəni bunların istifadəsi qeyd etdiyim kimi hökmən mən bundan istifadə edərək bütün kodları yazmalıyam deyə bir şey yoxdur. O bir dənə də bənzətmə eləyim hətta. Bəzi məsələn elə insan var ki, Instagramda paylaşmaq üçün bir şeylər eləyir, həyatında hər hansı bir şeylər eləyir ki, yəni sadəcə Instagramda paylaşacaq bir şeyim olsun. Amma elə də insan var ki, normal yaşayışını yaşayır. Yəni əslində özü zövq alaraq bir şeylər eləyir və bəzən də Instagramda o şeylərdən paylaşır. Bu da onun kimi. Aydındır? Yəni siz proqramlaşdırmada, yəni kodları normal formada yazacaqsınız, onsuz layihələrdə iştirak edəcəksiniz. Amma lazım olanda da yəni, bunlardan istifadə etməyi bacaracaqsınız. Sanki Instagramda bir şey paylaşmağa bənzədə bilərik də bunu. Yoxsa mən yalnız bunlardan istifadə edim, kod yazım, o düşüncədə heç vaxt olmayın. O sizə çox böyük mənfilər gətirəcək. Bu çox önəmli bir məqamdır. Yəni həqiqətən üzərindən keçiləsi bir məqam deyil. Mən çox insanda bunu görmüşəm ki, bu texnologiyanı istifadə edin, bu yeni çıxdı, bu yeni gəldi, onunla istifadə edin, bununla istifadə edin. Əsas məna qalır kənarda. O zahirlə sanki belə deyək də həm söhbət olmuş olurlar. Amma məna hissəsi, daxili mənalı hissəsi proqramlaşdırmanın qalır kənarda. Çalışın o şəxslərdən olmayın. O şəxslərdən olmasaz, əmin olun ki, siz çox gözəl developer olacaqsınız, mühəndis olacaqsınız. Və çalışın dediyim kimi bu nüanslara diqqət edin. Və bu nüanslara diqqət etdiyiniz zaman əmin olun ki, çox əla da kod yazacaqsınız, əla da layihəni həm arxitekturasını qura biləcəksiniz, həm hansı layihəyə nə lazımdır artıq onun haqqında düşünə biləcəksiniz. Yəni bu formada inkişaf edəcəksiniz. Növbət dərsimizdə artıq fərqli mövzu ilə davam edəcəyik. Növbət dərsdə görüşək.